Baxın, bu da bizim Azərbaycana gedən cəsəd. Bax, 3 gündür, 4 gündür burada tamoşunu buraxmır. Deyirlər ki, burada Dərbənddə dəfin edin. Dərbənddə də getmişik, pul istəyirlər. Burada da heç kimdə pul yoxdur. İndi bu cənazəni biz orada harada dəfin edirik? Kanalımıza Rusiya-Azərbaycan sərhəd keçid məntəqəsindən video görüntü daxil olub. Belə ki, koronavirus pandemiyası səbəbilə sərhədlərin bağlanması nəticəsində əksər vətəndaşlarımız ölkəyə daxil ola bilmir. Artıq neçə müddətdir ki, insanlar keçid məntəqələrində müvəqqəti olaraq məskunlaşıblar. Allah olsun lan. Burada dəstək olmaq üzrə yeməyə. Biz burada yox. Maşallah. İndi burada ağrıyan var, əziyyət çəkən var. Tezdə inşallah bu videoya baxıb dəstək olsunlar bizə. Buranı da çək zəhmət olmasa. Çörəkdir, hər bir şey var. Yəni söhbət bundan gəlmir. Biz bu bir qarı yemək üçün yox. Sadəcə olaraq mənəvi əziyyət çəkirlər buradakı ağsaqqallarımız var orada da. Ora zəhmət olmasa. Ora bax, hamı əziyyət çəkirik. İstəyirik ki, bizim tezdə bu cəmaatımızın, burada olan millətimizin səsinə səs versin inşallah tezcə. Bu videodan sonra Allah qorusun dostlarımızla paylaşsınlar. Tezcə inşallah dəstək olsunlar. Keçid məntəqəsinin əməkdaşları meydin belə ölkəyə keçməsinə icazə verməyib. Vətəndaşlar bildirib ki, onlar 20 gün müddətində parkda qala bilərlər. Amma meyit ölkə ərazisinə keçirilib dəfn edilməlidir. Əməkdaşlarsa bunun mümkünsüz olduğunu, mərhumu Dərbənddə dəfn edə biləcəklərini bildiriblər. Biz cəhənnəm, biz yenə gəlib parklarda zadda yenə bir təri 20 günü keçirəyik. Bəs bu meyit burada xarab olur axı. Cənazi 2 gündür qraniçadadır. Buraxmır. Millətimiz də buraxmır. Millətimiz də buraxmır. Elə ki, Azərbaycan buraxmır. Rusiyayı biz buraxırıq deyir. Azərbaycan buraxmır. Ha, bu deyir. Bu deyir, burada polislər dayanıb. Baxın, bu da bizim Azərbaycana gedən cəsəd. Bax, 3 gündür, 4 gündür burada hamoşunu buraxmır. Deyirlər ki, burada Dərbənddə dəfin edin. Dərbənddə də getmişik. Pul istəyirlər. Burada da heç kimdə pul yoxdur. İndi bu cənazəni biz orada harada dəfin edirik? Hansı pulla dəfin edirik? Bu da bizim tamoşna. Bunların tamoşna əmr eləyib buraxmır. Onlar dediyini deyirəm, değil mi ben de? Onlar dediğini deyirəm. Niye Dərbənd dəfn olmalı? Dərbənd dəfn olmalıdır, bu öz doğru bir dəfn olmalıdır. Allah onu rəhmət eləsin. 2 gündür buraya qalın meyil. Azərbaycan qranitsan açanda deyik ki, götürüb gələrsiniz. O nəfər olur. Cənazinin yerisi Qəbələdə gözləyir. Buralarda çəkin, buralarda. Bax, bu deyə, furaları buraxırlar. Yükləri buraxırlar, yükləri, furaları. Bu deyə, tamoşun qabağını. Nə, indi, bax, Müslüman. Furalar. Amma bu milləti bu cənazəni buraxmır.